kısa metrajlı kino demeli janrdır və hansısa fikri demeli belə düşünürsənsə düşüncə tərzidir. Düşüncə tərzi var kısa metrajda, kısa demeli formatda, düşüncə tərzi var demeli iri formatda. Bu kısa metrajı da kısa metrajlı filmi de bacarmaq lazımdır da çekmeye. Burada da indi belə bir ideya olur, belə bir fikir olur, belə bir sujet olur ki, demeli onu sən kısa janrda demeli bildirə bilirsən. Əsas da nədir? Əsas odur ki, o ideya, o sujet hansın ki sən, o fikir hansın ki sən çatdırmaq istəsən tamaşaçıya, sən onu çatdırasan. İstəyirsən qısa janrda, istəyirsən deməli uzun biraz iri janrda. Deməli mənim həyatımda iki belə bir üç hadisə olub. Biri belə lazımdı filmi. Mənim ilk kurs işim olub bu. Ssenarini özüm yazmışam və çəkmişəm və bu ilk dəfə deməli ilk mükafatım olub ki, ən yaxşı rejissor işinə görə Moskvada festivalda mən deməli bu mükafatı qazandım. Отойди от моей жены! Мансур! Мало того, что вы нарисовали чужую жену, еще черт знает, что себе позволяете. Успокойтесь, товарищ инженер, все выясним. Успокойтесь, успокойтесь. İkinci işim olub deməli musiqili xaş. O da Mosfilmin festivalında deməli orada ən yaxşı ssenariyə görə mükafat aldı. Bu ikinci qısa metrajlı. Və üçüncü qısa metrajlı oldu 96-cı ya 96-cı ildə. Hər şey yaxşılığa doğrudur. Deməli ona baxmayaraq ki mən ondan qabaq tam metrajlı filmlər çəkmişdim. Ondan qabaq deməli Bəyin Oğranmasını çəkmişdim, sonra Yaramaz filmini çəkmişdim, sonra Nakəs filmini çəkmişdim tam metrajlı filmlərdə. Amma mən qərara aldım ki bax bu fikri, bax bu ideyanı mən gərək bax qısa 36 dəqiqə idi o filmdə. 36 dəqiqəlik deməli qısa metrajlı filmdə o fikri bildirim. Və bu da alındı. Listen everybody. I want to tell you that I like being here with you, though we have just been acquainted. Julia, smile with your eyes. And I smile this way. Julia, please be a little bit more polite. And all that, thank you very much, sir. Yes, sir, no, sir, stuff. But I love real life, real people, real emotions, not them. None of them understands me. Where is Ahmedov? Yes, this. Ahmedov, I want music. Сейчас. Bilirsiniz, bu fikir ancaq deməli istehsalat baxımından, yəni maliyyə baxımından belə deyilir. Amma əslində bu təkcə gənclər üçün deyil. Bunu hər bir insan, hər bir yaşda qısa metrajlı film çəkmək ixtiyarı var. Ha? Və belədirsə, bu fikir yerləşirsə qısa metraja. Mən deməli, bax, bu insan həyatın, yəni bu hadisəni yerləşdirirəm və bunu bildirirəmsə, nətər deyim sizə, bu fikri çatdıra bilirəmsə, bu 20 dəqiqə, 35 dəqiqə, 40 dəqiqə, mən bu zamanda da elə eləməliyəm də. O belə, o söhbətlər birisi belə şərti söhbətlərdir ki, bu gənclər üçündür. Gənclər üçün əlbəttə, gənclər üçün deməli müxtəlif tapşırıqlar da vermək olar ki, sən bu etüdü çəkinə, sən bu bu deməli bir hadisənin bir hissəsini çəkinə. Necə də olurdu bizim deməli mən Moskvada oxuyanda orada müxtəlif emalatxanalar var idi. Məsələn Nikita Mikhalkov öz tələbələrinə belə bir tapşırıq verirdilər ki, hadisənin bir hissəsi, hərəkət. Kimsə gəldi, onu görən kimi obrası yıxıldı. Belə bir hərəkətdə, yəni sujetsiz. Amma Eldar Rezanov bizə deməli məqsəd qoymuşdu bizim qarşımızdakı film çəkirsiniz. Qısa metrajlı film. Əvvəli, ortası, kulminasiyası, sonu. Yəni belə də film olsun. Sujetli film olsun. Mən yenə də deyirəm, maliyyə baxımından, yəni təsərrüfat baxımından əlbəttə deməli qısa metrajda yəni bu özünü necə göstərəcək? Elə yanaşırlar da buna da. Necə göstərəcək bu özün qısa metrajda? Axı buna bir risklidir, deməli tam metrajlı film daha çox maliyyə tələb edir də. Yəni o baxımdan əsasən belə də olmalıdır. Təbii ki belə də olmalıdır. Deyirəm müxtəlif üsullar var da. Etüd da çəkə bilər. Məsələn, hansısa bir deməli hərəkət də çəkə bilər, təbiəti də çəkə bilər. Yəni bunun düşüncə tərzi yoxlanılır da. Bu düşünə bilir ya yox? Bu kadrlarla fikirləşə bilir ya yox? Ha, bax o yoxlanılır. Sujet qura bilir ya yox. Bunlar hamısı axı elmdir də. Yəni bu
Kino rejissura budur da. Və bir şey desə deyim. Kino rejissura təkcə bu deyil. Mən bilirsiniz nətər deyim sizə. Şübhə ilə yanaşıram ki, çoxları bilir kino rejissura nədir. Çox böyük şübhə ilə yanaşıram. Çünki mən filmlərdə, çox filmlərdə bunu görmürəm. Bilirsiniz, kino rejissura belə nətər deyim sizə. O təkcə o sujet deyil, o sujetin deməli bəhsi deyil. Kino rejissura müxtəlif şeylərdir, hansıları ki ya edə bilirsən ya edə bilmirsən. Bilirsiniz, bu indi mən bu qısa zaman kəsiyində bunu izah etməyə çətin olar biraz. Amma bu xüsusi bir istedaddır. Mən hər bir filmi çəkəndə elə bir sıfırdan başlayıram. Sıfırdan. Yəni bütün bildiyimi, bütün nə varsa onu qoyuram kənara. İndi təbii ki, nə ki qana keçib, nə ki deməli hopub da daxilə, o qalır. O artıq avtomatik məndə özüm bildirir, amma mən sıfırdan başlayıram. Və bunu çəkəndə nəinki üsyan. Mən və o tabut içəri şəhərdə dayanırdım, tabutun yanında. Çəkiliş qrupu, özü də tez gəldim hamıdan. Tez gəldim çünki cavabda o tabuta, cavabda mən idim, o sink tabuta. Dayanırdım orada və insanlar çəkiliş qrupu yavaş-yavaş gəlirdi və mənə artıq deməli o içəri şəhərdə belə qorxu ilə baxırdılar ki, bu yenə də gəlib bu tabutla bura. Hətta bir dəfə bir hadisə oldu deməli. Məni də hamı tanıyırdı. Yəni mən belə tanınmış adamam. O sənət baxımından yox, bir Vaqif kimi tanıyırlar məni. Doğma münasibət var mənə. Harda desən Vaqif Mustafayev, indi tanımayanda deyəcək tanıyıram. Deməli, bir nəfər mənə dedi ki, Vaqif, mən çox böyük hörmətim var sənə. Amma xahiş edirəm, o tabutu da mənim həyətimə salmadı. Hər film mənim üçün debütdür. Belə yanaşma mənə elə gəlir ki, gənclər üçün də çox, deməli, dərs kimi olar. Yəni, önəmli olar ki, onlar da belə düşünsünlər. Yoxsa mən belə, mən heylə, mən bunu çəkmişəm, onu çəkmişəm. Onlar hamısı qırağa, onlar hamısı qoyursan qırağa. Elə düşünsən ki, mən nə bilim, Vaqif Mustafayevəm, onda heç nə alınmaya bilər. Alınmaya bilər. Mən film çəkirəm və başlayıram sıfırdan və mən bunu həyata keçirməliyəm. Necə keçirim? Necə edim bunu? Bax, söhbət onu. Necə edəndə, bax, bunu ssenari dövründə, sən bilirsən, artıq bilməlisən. Bu qısa format olacaq, qısa metraj olacaq, ya da ki, tam metraj olacaq. Yəni, bu mütləq o deyil ki, sən götürüb tək bunu yazasan. Sən kimlənsə bunu yaza bilərsən. Sən hansısa əsərin, deməli, ekranlaşdırmasında iştirak eləməlisən sadəcə. Əvvəlindən, yəni sən bunun beşiyində olmalısın da. Yəni, bunu mənimsəmək üçün, yaxşı mənada da, yəni bunu özününkü etmək üçün bu ideyanı. Çünki rejissor bunu özününkü etməyəndə, o rejissor, yəni, doğrudan da illüstrator olur. Bu, mənim özümə maraqlı olmalıdır. Bu, mənim fikirlərim olmalıdır. Elə olmalıdır ki, sən də güya o müəlliflə bir yerdə o ideyanı həyata keçirilməsində iştirak eləmirsən. Onda film alınar. Mozalan mənim üçün məktəb idi. O təkcə elə, deməli, nətər deyim sizə, bir qüsuru gördün, çəkdin, bir negativ hadisəni ekranlaşdırdın, göstərdin. Təkcə o deyildi. Bu həmi yaradıcılıq idi, həmi, deməli, o fikri, hansı ki sən istəyirsən, bildirəsən, o fikri o qısa, lap qısa, deməli, formata yerləşdirmək idi. Siz təsəvvür edin ki, 2 dəqiqə, 3 dəqiqə. 60 metrə plyonka, 90 metrə plyonka. Sən oraya yerləşdirməlisən o boyda fikri. O boyda fikri ki, bunun əvvəli olsun, ortası olsun və sonu olsun. Bax, bu da çox çətin idi. Eyni zamanda Mozalan çəkəndə sən bilirdin ki, cəmiyyət üçün çox faydalı bir iş görürsən. Çünki bu cəmiyyətin, bax, bu çatışmayan cəhətlərinə, bax, bu viruslara, cəmiyyətdə olan viruslara, İctimai viruslara da elə bil bu vaksin idi. Bax, bu sujet, çəkdiyin sujet. Yəni, sən bundan elə bil müalicə edirdin cəmiyyəti. Məndə deməli 50-yə yaxın mozalan var, satirik sujetlər var. Onların bir hissəsi sənədlidir, bir hissəsi də deməli bədidir. Və
En esas benim için bu neydi? Benim için bu redaksiyon hayata, redaksiya hayatına başvurmak idi. Yani Mozalan tekçeyle gördüğünüz sujetler değildi. Mozalan redaksiyaydı. Bəli, kino jurnalı idi. Bu jurnalistik idi, ama sert jurnalistika, sert, amansız. Ulu önderimiz o vaxtları, Heydər Əliyev, elə qurum koymuştu Mozalanın deməli mövqeyini. Elə belə qarşı Mozalanın mövqeyini qarşı qoymuşdu. Bax bu deməli cəmiyyətin ünsürlərinə qarşı, negativ insanlara qarşı. Yəni bu çəkilməlidir və salam və heç kimin də ixtiyarı yox idi. Cürəti çatmırdı ki, desin ki bunu çəkmə, onu çək. Biz gedirdik də rayonlara, ora müxtəlif Azərbaycanın müxtəlif küçələrinə biz gedirdik. Və orada heç bir birinci katibin, o vaxtları rayonların rəhbərləri birinci katiblər idi də, heç bir birinci katib orada cürəti çatmazdı ki, desin ki, bunu çəkmə, onu çək. Hay, deməzdi bunu. Çünki bilirdi ki, bu keçməyəcək. Bu keçməyəcək. Nə deməli, nəzərdə tutulubsa, o mütləq çəkilməlidir. Və bizdə bir şey də var idi. Belə nətər deyim, şimdi mən biraz sərt dedim, biraz deməli, belə qorxulu danışdım. Amma Mozalanın izi ilə də var idi. Yani gedirdin, demeli satirik çekirdin bunu, ha, tənqid edirdin, sonra tənqiddən sonra nəticə. Bəli, Zəngilirdəki, məsələn, Qazaqda Mədəniyyət Evi nəhayət düzəldi, deməli, bu qalmışdı, əyri idi, onu düzəltdilər. Biz gedirdik, deməli, o nəticəni çəkməyə Mozalanın izi ilə adlanırdı. Yani həm kino, bax burada, nəticəli izimi, həm kino, həm redaksiyon həyatı, redaksiya həyatı, yani jurnalistika. Həmidəki biz qazanc əldə edirdik o zamanda. Qazanc necə, mən sizə deyim. Deməli, bax, kino rejissor çəkirdi film, tam metrajlı filmi çəkdi. Tam metrajlı filmi çəkdi, təhvil verdi Moskvaya, burada, sonra Moskvaya. Sonra deməli, 3 ay, deməli, 1 ay 100% maaş alırdı. Buna deyirdilər yaradıcı prostoy, yaradıcı dayanmada durma, yaradıcı. Tvorski prostoy, ha. Yaradıcı pauza, deyə belə də. Bir ay 100%, ikinci ay 66% idi. İki ay 100% idi, üçüncü ay 66%. Dördüncü ay qalırsan deməli maaşsız, o birisi filmə qədər. Ona görə çoxları özlərini deməli yönəldirdi ya da yönəldirdilər Mozalana. Orada deməli bədii sujetə verirdilər 400 rubl, o vaxtlar rubl idi də. Sənədli sujetə 300 rubl. Bu da böyük pul idi bizim üçün. Bu da böyük pul idi. Ha. İndi siz mənim pullarımı sayırsınız da 50-yə qədər Mozalan vaqif çəkibsə nə qədər pul qazanır? Mozalan satirik kino jurnalına hələ Moskvadan qabaq başladım bu fəaliyyətə. Mozalanda fəaliyyətə. Və bir sıra Mozalan satirik sujetləri çəkib sonra getdim Moskvaya. Və oradan qaydandan sonra da deməli doğma yurdumu unutmadım. Orada davam etdim Mozalan satirik kino jurnalı çəkməyə. Bilirsiniz, yaradıcılıqdır. Harada ki yaradıcılıq var, ora getmək lazımdır. Orada yaradıcılıq var idi. Və mənim xəsiyyətimi də bilərək, o rəhbərliyi o vaxtları, Mozalanın rəhbərliyi və ümumiyyətlə kinostudiyanın rəhbərliyi də baxırdı Mozalanlara. Və hər bir buraxılış, hər bir nömrə, Mozalanın nömrəsi göndərilirdi Heydər Əliyevə. O özü baxırdı. Bizim ulu öndərimiz o vaxtları hər bir nömrəyə baxırdı və görürdü ki, respublikada nə baş verir. Negativ nə var, bilirsiniz? Hərdən özü sipariş verirdi ki, bax, məsələn, o deməli tikinti çəkilməlidir, filan yer çəkilməlidir. Və bir dəfə də onun siparişi ilə mən çəkdim, deməli, o məişət evi var idi. Aynur məişət evi. Heydər Əliyevin siparişi ilə o tikilmişdi, amma düz tikilməmişdi. Yəni, qüsurlarla, çoxlu qüsurlarla tikilmişdi. Və Mozalanın baş redaktoru o vaxtları hörmətli Eyvaz müəllim Borçalı mənə dəvət elədi. Dedi ki, bax belə bir sujet var, Heydər Əliyevin öz tapşırığıyla bu sujet sənə həvalə olunur. Aynur Məhşət evi haqqında. Bax belə, yani bilirsiniz, bunlar hamısı doğrudur. Həmi yaradıcılıq idi, həmi də funksional məsələ idi bu. Funksional, yani faydalı, cəmiyyətə, deməli, ölkəyə faydalı işlə məşğul iduq biz. Bu da mənim deməli bu vətəndaşlıq mövqeyimlə üst-üstə gəlirdi. Bilirsiniz, mən belə nə tərdim, tamaşaçı xüsusiyyətimi itirməmişəm qəti.
Yani mən ilk növbədə tamaşaçı kimi nəyəsə baxıram. Elə ssenari oxuyanda da, ssenarini oxuyanda da tamaşaçı kimi oxuyuram. Yani bu mənə maraqlıdır ya maraqlı deyil. Və sonra ikinci dəfə oxuyanda artıq professional baxışla nəzər salıram bu məsələyə. Və filmlərə baxanda da, mən ki, harda ki, məsələn, elə televiziyada, televiziya ekranlarında görəndə ki, deməli, bax, bu filmin rejissoru yazılmayıb, ya da elə yazılıb, heç oxunmur orada da, yəni səslə tərcüm olunmur, ya qeyd olunmur, mən o filmə baxmıram. Çünki görürəm ki, bu yəsiz filmdir. Yəni, bunun yəsi yoxdur. Yəsi də rejissordur da, müəllifdir. Rejissor həm də müəllifdir. Yəni, ssenari müəllifi başqa, amma filmin ümumi deməli, yiyəsi və müəllifi rejissordur. Mən necə görürəm? Yenə də həmin o rejissora, həmin o rejissorluq var ya yoxdur. Yəni, o fikir, o ideya, o sujet, ya o əsər hansının ki, əsasında bu film çəkilib. Yəni, o rejissordan keçib ya keçməyib, onun şuurundan, onun ürəyindən keçib ya keçməyib. Burada ümumiyyətlə əsər var ya yox, kino əsəri. Biri var ki, kameranı qoyub elə tamaşanı çəkmirsən, hansısa tamaşanı da. Bir də var ki, sən o tamaşanı işləmirsən. Sən o tamaşadan film eləmirsən. Bilirsiniz, axı bu müxtəlif janrlardır. Tamaşadır, ədəbiyyatdır. Ədəbiyyat da janrdır, amma kino deyil də. Nə qədər ədəbiyyat şedevrləri, inciləri ekranlara uğursuz köçürülüb. Nə qədərdir? Nə qədər istəyirsiniz? Müəllif kinosu bilinir. Baxırsan, görürsən, bu deməli, bu nədir baba? Bu gəldi, girdi otağa filan, döndü, neynədi. Bilirsiniz, məndə bir xüsusiyyət yaranıb da. Bilirsiniz, bu professional xüsusiyyətdir, görünür də. Artıq tamaşaçı xüsusiyyətinə keçirən professionalam. Mən filmin titrlərinə baxanda, elə yazılarına, ilk yazılarına. Artıq bilirəm, bu kinodur ya kinodur. Film ki başladı, birinci kadr. Birinci kadrı görən kimi, ya baxıram filmə, ya baxmıram. Məni bağışlasınlar o birinci kadrdan, mən deməli nəticə çıxartdığım deməli filmlərin sahibləri. Hə, çoxları bilirsiniz belə ya, mən müəllif kino çəkirəm. Elə çəkir ki, elə bil ki buna özündən və dədəsindən başqa heç kim baxmayacaq. Ya da dədəsin qoyaqlara inciməsin. Özündən başqa heç kim baxmayacaq. Elə çəkir ki, elə bil ki bu özündən və bunu deməli qohum əqrəbəsindən ya bunu deməli tərifləyən stol arxasında daimə tərifləyən insanlardan başqa heç kim baxmayacaq. O da film alınmır axı. İnsan deməli kadrın deməli sol tərəfindən, kadrın sol tərəfinə daxil olur və gedir, musiqi də gedir ya musiqisiz gedir, musiqisiz daha dəhşətli nəinki musiqilər. Gedir, sağ tərəfdən çıxmayınca bu kəsmir. Deyir mən müəllif kinosu çəkirəm. Uzun kadrlar. Bilirsiniz, bu Tarkovski'de zatda görüb deyin de orada burada görüb bu uzun kadrda Sakurov'da, Tarkovski'de Sakurov'da ve başkalarında da. Xüsusən bəzi deməli İran kinolarında da bu filmlərində də bu var. Və deməli bunu çəkir belə, bax bu nə bilim, bax bu zatdır, nədir bu şüşəni, bir göstərir, sonra bir də bir belə göstərir, bir işıq da vurur ora, əziyyət verir çəkiliş qrupuna, amma müəllif kinosu alınmır. Alınmır. Çünki bu müəllif özü maraqlı deyə maraqlı deyə, bax söhbət bundan gedir. Müəllif nə dərəcədə özü maraqlıdırsa, onun daxili aləmi nə qədər maraqlıdırsa, bax o film də o dərəcədə maraqlıdır. O dərəcədə. Hərdən xoşbəxtlik üz verir ki, müəllif kinosu həm də kamerasiya kinosuna çevrilir. Götürün elə Xaç Atasın. Xaç Atasın götürün də. O da müəllif kinosudur. Görün orada nə qədər birisi texnologiya var, nə qədər suspens, nə qədər peripetiya var. Yəni həyəcanlı gözləmə, sonra dönmə, elə bütün film onlardan ibarətdir. Və aktyor oyunları və orada deməli bilirsiniz, deməli sözü hərəkətlə ya hadisə ilə ya bir dönmə ilə bildirmək var. Bu hamısı rejissoradır da. Ha? Bax bunlar hamısı var. Coppola görkəmli rejissordur. Bilirsiniz, bax bu o hadisədir ki, nə vaxt müəllif kinosu həm də oldu kommersiya kinosu. Amma bir şey də deyim sizə də, tamaşaçıları incitmək olmaz. Kino çəkilir tamaşaçılar üçün. Bu ən demokratik janrlardan biridir. Bax, o da bir də televiziyadır da. İndi kinodan danışırsa, kino çox demokratik bir janrdır. Bu film çəkilir, buna maliyyə verilir ki, bunu sən çəkirsən ki, tamaşaçılar bunu bəyənsinlər, sevinsinlər. Hə? O hadisələri yaşasınlar, özlərin identifikasiya etsinlər filmin qəhrəmanı ilə, yəni bənzətsinlər özlərin filmin qəhrəmanına.
o həyatı yaşasınlar, bilirsiniz, o zadı deməli, o emosiyaları, o hissləri keçirsinlər. Hə? Əgər sən bunu bacarırsansa, bacarmırsansa keçirmirsən. Bax, rejissoriya bu da aiddir. Sən gərək çalışasan ki, o həm deməli, bax, o hissləri deməli, tamaşaçı da keçirsin. Bəs identifikasiya nə vaxt olur? Yəni, özün bəzətmə nə vaxt olur? Sən onun həyatına, deməli, belə nətər, 100% deməli, daxil olsan onun həyatına, onun problemlərinə, onun deməli, bütün düşüncələrinə və o xilas olunacaq, xilas olunmayacaq. Çünki problem qarşısında, filmin əvvəlindən problem qoyurlar, taraq, yanır. Deməli, bu ona güc gələcək ya yox o problemə? O dağı aşacaq ya açmayacaq. Bütün filmdə baxırsan ki, bu ya, yazıq yetim, bu dağı aşacaq ya açmayacaq. Bax, ustalıq bundadır. Mən də o vaxtları, deməli, nə tərə deyim sizə, özümdən çox razıydım. Özümdən çox razıydım ki, mən, bax, bu mən hoşuma gəldisə, mən belə düşünürəmsə, deməli, başqaları da buna baxmalıdır, buna qiymət verməlidir. Amma elə deyil, elə deyil. Elə gələ düşünəsən ki, sənin düşüncələrini başa düşsünlər. Sənin fikirlərini başa düşsünlər, oxusunlar. Aydın olmalısan sən. Aydın olmalısan və o selluloid plonkası kimi aydın, şəffaf olmalısan ki, səni anlasınlar, ya əl çalsınlar, ya da durub zaldan çıxıb getsinlər. Bilirsiniz, məndə bir xüsusiyyət var da, mən o xüsusiyyətdən ayrıla bilmirəm də. Mən bax bu komediya filmləri rejissorasını bitirmişəm də. Eldar Rizalov komediya filmləri çəkirdi, Allah rəhmət etsin. Deməli, mən də onun sinifini bitirmişəm. Ha? İndi zaldakı film gedir, mənim filmim gedəndə. Balaca bir, məsələn, pauza olanda mənim ürəyim partlayır, sakitliyi olanda. İndi ciddi filmdə gedəndə, sakitliyi olanda, deyirəm, heç olmasa bunlar biri ağlayıydı, biri duruydu, məsələn, nəsə belə bir səsin eşidiydi bunun. Yəni, reaksiya olmalıdır, reaksiya. Mən bu reaksiyanı işitməliyim. Mən səhniyə çıxanda, çıxış edəndə də, indi olur da çıxışlar olur, filmdən qabaq olur, filmdən sonra nə bilim. Müxtəlif çıxışlar olur da. Mən tamaşaçılara baxıram və görürəm, onların gözlərini görürəm. Görürəm, mən maraqlı danışıram ya maraqsız danışıram. Bilirsiniz, maraqsız danışmaq, o mənlə gəlir. Çətinliyə düşməyən insanlarda bu var, hə? Bərkə boşa düşməyən insanlarda. O çıxır orada, danışır, danışır, danışır. Elə heç bir tamaşaçını bir şey, fikirləşmir bunu qulaq asanlara. Elə bil ki, bu hamısı borcludurlar, buna oturub qulaq asanlar. Sən elə danışmalısan ki, sən maraqlı olasan, o fikri çatdırasan insana. Hətta çıxış edəndə də, danışanda da mən bunu düşünürəm. İndi baxın, indi film çəkəndə də, nə dərəcədə mən bunu düşünürəm. Bu oldu, master class oldu ki, mən mənim başlayam.